Gün çıxdı, gün batdı, gün çıxdı, gün batdı, böyük hadisədir. Gün batdı, bir gün getdi həyatdan. Bir gün getdi. Deyir, Əli əleyhissalam deyir, elə ki gün batdı, gün getdi, özünə müraciət elə, ey nəfs. Bu sənin üçün keçən bir gündür. Heç zaman qayıtmayacaq. Milyardlar xərcdə denən bir saat ömrümdən geri qaytarın. Milyardlar acizdir bu məsələdə. Bax bu zaman məsələsi yadınızdadır, mən danışmışdım. İnsanın acizliyini özünə tanıtdıran məsələlərdən biridir. Gün keçdi, milyardersən, dünyanın sahibisən, görüm qaytara bilirsən, qaytar. Bir saatın yox, 10 dəqiqəsini qaytar. Denən ki, getdi və daha qayıtmayacaq. Deyir, Allah bu günü necə başa vurdun? Hər günü səndən soruşacaq, özünə denən ey nəfs, səndən soruşacaq. Birinci sual nədir? Səndən soruşacaq ki, bu gün nə əməllər etdin? Əməldən başlanır, əməl. Nə etdin bu gün? Əməli də belə hesaba çəkmək olur. Nələri etdim, nələri etmədim.